بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبي المصطفى محمد صلى الله عليه واله وسلم وعلى أهل بيته الأتيبين سيما بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه فداه واللعن الدائم على عدائهم أجمعين من الآن إلى يوم الدين عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر Fəsalə rabbika və nəhar in şaniykə hüval abtər. Səddəqəllahu ləaliyyul əzim. Allah bəndələri əvvəl özümü, surəsiz əzizləri, ilah təqvaya, ilah nizam-intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə, Allah bəyənən şəkildə yaşayıb Allah bəyənən şəkildə bu dünyadan getməyə vasiyyət və tövsiyə edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin. Allah Taala zamanə imamının zuhurun təcil, bizi zuhura əməl şəkildə hazır olanlardan qərar versin. Zuhuruyu bədən günahlarımızı aff eylesin və paç uca dərgahında günah etməməyə bizlərə fərasət, inayat eləsin inşallah. Allahü Taala Qurani Kerimdə Ənbiya surəsində Ənbiya sözünün mənası peyğəmbərlər deməyidir. 17 peyğəmbərdən söhbət açır. Peyğəmbərlər əxlağı Quranda silsiləvi bir möcizələrimiz oldu Allahın töhfəti ilə və 17-ci olaraq Hz. İsa peyğəmbərdən Allah Taala danışır və İsa peyğəmbərlə yanaşı Anası Məryəm xatunundan danışır. Dünyanın 4 dənə ən ali xanımlarından biri olan Məryəm İmran qız. Allah təbarək və təala Ənbiya surəsinin 91-ci ayəsində buyurur. Axı Allah təala Qurani-Kərimdə özü peyğəmbərə buyurur ki: "Və bi hüdâhum ıqtədih". Mənim hidayət elədiyim şəxslər o peyğəmbərlərdir. Onların hidayətinə iktida elə. Allah Qur'an içərimdə eccazlılığı biri də Qur'anın budur ki, bəşərin görmədiyi peyğəmbərlər barəsində Qur'an əxlaqi, qissələr açır. Qissa sözünün mənası mahiyyətini itirməyən hadisələrdir. Ona görə qissələri Qur'an nağıl kitabı deyil ki, qissələri danışır ki, biz ordan ibrətələr götürək. İndi görək Hz. Məryəm'in və Hz. İsa'nın həyatından, əxlaqından biz Hansı hissələri bu gün inşallah örnək və ibrət götürəcəyik. Ənbiya 91-dən mütəal Allah buyurur. Vallati ahsanat farjaha və nafəxtə fiha min ruhina və cəalnaha və ibnaha ayatan lil aləmin. Və öz iffətini qorumuş o qadını. İffətin namusunu qorumuş o qadını. Məryəmi də yada sal. Bunu yada salmağa bu gün cəmiyyətimizin çox ehtiyacı var deyəcəm niyə? Biz ona öz ruhumuzdan üfürdük və onun bətnində bir oğlan uşağı yaratdıq. Onu və oğlunu aləmdəkilər üçün öz təvhid, əzəmət və qüdrətimizin bir nişanəsi qərar verdik. Allah təala buyurur: "Mənim ayəmdir Hzrət Musa, Hzrət İsa və anası Məryəm." Ənbiya surəsinin dedi 17 peyğəmbər barəsində danışır. 17-ncisi Hz. İsa peyğəmbərdir. Burada 2 ayə danışır Ənbiya surəsində. Amma Ali İmran surəsində və Məryəm surəsində Məryəm xanımın adına Quranda xüsusi bir surə var. Məryəm xanımın adına olan surədə təqribən təkcə Məryəm xanım barəsində 20 ayədən artıq danışır və məlumat verir. Qısa bir araiş verim Hzətə Məryəm xanım barəsində. İki peyğəmbər, Hzət Zəkəriya peyğəmbər və Nəbi peyğəmbərlərdən də biri İmran olub Hzətə Məryəmın atası. Hzət Zəkəriya və İmran, Hzət İmran bacanaq eddilər. Bacanaq bilirsiniz də, iki bacını alırlar. Və hər ikisinin övladı olmurdu. Nə Hzət Zəkəriyanın, nə Hzət İmranın. Bir gün Hz. İmranla xanımı, yəni Məryəm xanımın ata-anası oturmuşdular bir ağacın dibində. Gördülər bir quş gəldi, yuva qورub, yuvada öz balasının ağzına yem verir. Quşların yem verməsini görüb susda ruzi verən Allah'a şükürlər olsun. Allah cəmi ruzi çətinliyi çəkənlərə bərəkətləri uzun əsəb eləsin. Məryəmin anası orada belə bir dua elədi. Allah bəndənin çövərə yanında duasını qəbul eləyir. Dedi ilahi, bu analıq hissini mənə də yaşat. Allah cəmi övlad yolunda gözləri olanlara bərəkətli övlad nəsib elə inşallah. Bu analıq hissini mənə də yaşat. Allah təbarək və təala xoş gəldi bu dua və qəbul elədi. Bəli və həzrət imranə vəhy olundu. Hədis deyir həzrət imranə vəhy olundu. Vəhiy belə gəldi. Allah sənə bir oğul verəcək, ölüləri dirildəcək, xəstələrə şifa verəcək. O da xanımına dedi. Dedi xanım, mənə belə bir xəbər gəlib. Allah bizə belə bir bərəkətli oğul verəcək. Xanımı da nəzr elədi. Xanımın kişinin icazəsi olmadan mülkündən nəzrləməyə icazəsi yoxdur. Burda indi ağa da, yəni Hz. İmran da razılaşdı. Xanım nəzr elədi. Dedi: "İlahivə Rəbbim, mən də bu bətnimdəki övladımı sənin Beytülmuqəddəsua muharrər, yəni xidmətçi nəzr edirəm ki, mənim bu bətnimdəki övlad elə bilər doğulana olacaq. Bətnimdəki övlad sənin beytində xidmətçi olacaq." Ayə belədir. Ali İmran Suresi'ne geçiram buradan 35'ten 38'e kadar olan ayetler. Eze <laughs> qalet imratu imran rabbi inni nadartu leke ma fi batni muharraran feteqabbal minni inneke entes semiu alim. Felamma vada'atha qalet rabbi inni vadatu ve enta a'lamu a'lemu bima vadatu. Sadakallahu alazim. Ayeler, Arabesin hepsini okusam yorarım sizi. Manasını okuyum inşallah mahiyetine gelelim. Ya da sal o zaman ki İmran'ın zövcəsi, yani Məryəm'in anası dedi: "Ey Rəbbim, mən sənə nəzr eləmişəm. Bətrimdə olan azad olsun, muherrər olsun. Odur ki məndən qəbul elə. Çünki sən eşidən və bilənsən, yəni sənin beytünə onu azad eləyəcəm ki, getsin orada xidmətli olsun." Beləliklə elə ki dünyaya gətirdi o uşağı, dedi: "Ey Rəbbim, Mən onu qız dünyaya gətirdim. İnni vada'tuha untha. Mən onu qız dünyaya gətirdim. Allah onun nə doğduğunu yaxşı bilirdi və onun nəzərində tutduğu oğlan fəzilət və baxım e, fəzilət baxımından bu qız kimi deyil. Yəni Allah təala burada ola bilər ki, Məryəmin anası bir oğul fikirləşirdi ki, belə bir oğlum olacaq və Allah Teala onun düşündüğü oğuldan da yaxşı kız verdim. Yaxşı kız bazen oğuldan yaxşı olur. Ha. Buyurur ve ben onun adını koydum. Allah Teala şu bu kız şimdi değil o. Ben onun adını Meryem koydum. Elbette ben onu ve onun övladını Qovulmuş, iğrenç şeytandan sənə tapşırıram. Belal işlə Rəbbi o belə dedi. Rəbbi onu gözəl şəkildə qəbul elədi. Onun nəzrin qəbul elədi və bir yaxşı tərzdə Məryəmi yetişdirdi və onun məsuliyyətini Hz. Zəkəriyəyə tapşırdı. Zəkəriyə hər dəfə ular ayət oxuduğum mihraba daxil olanda onun yanında ruhu görürdü. Dedi: "Ey Məryəm, ruzun sənə hardamdır?" Dedi: "O Allah tərəfindəndir, çünki Allah istədiyi şəxsə hesabsız ruzi verir." Allah cəmi ruzi çətinlikli çəkənlərə bərəkətli və hesablamadığımız yerdən ruzi təyin edir əsin inşallah. Məryəm xanım doğulmamış, atası İmran dünyadan köçdü. Diqqət eləyin, peyğəmbərlərin əksəriyyətində belədir. Hz. Rəsulullah dünyadan gəl dünyaya gəlməmiş atası dünyasını dəyişdi. 6 yaşında anası dünyasını dəyişdi. 8 yaşında babası dünyasını dəyişdi. Allah taala hər bir əməldə xeyir var, hər olağanda bir xeyir var. Ata tərbiyəsindən Məryəm xanımı binəsi belədir ki, bəlkə ata başqa cür təsir elyərdi. Peygəmbər Peyğəmb aləmdə, özdə Beytül Müqəddəsdə Hz. Zəkəriyanın aləinlər Hz. Məryəmi ə e, becərdi və tərbiyə elədi. Bu ata dünyasının dəyişəndən sonra yətimə yaya durmaq üçün, sahib çıxmaq üçün hamını bəis elədi. O deyə Məryəmə, mən kəfil olacağam, saxlayacağam bu dedi. Mən aralarında püsk çatdılar. Püsk düşdü Hzrət Zəkəriya. Allahın iradəsi bu idi. Hzrət Zəkəriya kəfil oldu Hzrət Məryəmə. Böyüdü, qoydular Beytül Müqəddəsə Ancaq pərdə asıb Hz. Məryəm ibadət eləyir. Haçan Hz. Zəkariyə yemək gətirir, görür ki, mihrabın yanında təzə-təzə yeməklər, qışda yay meyvələri. O vaxt indiki kimi belə deyə yeni dəyişdirilməyən meyvələr yox idi da, qışda yay meyvəsi tapmaq olmazdı, amma qışda yay meyvəsi Hz. Məryəmin yanında olurdu. Soruşurdu, bu nədir? Deyirdi, bu Allah tərəfindən gəlib göydən yemək gəlirdi Hz. Məryəmə. Bu möcüzədir. Bir gün gördü Hazreti Məryəm, bir gün gördü bir nəfər yaxınlaşır Hazreti Məryəmə. Hazreti Məryəm Quran buyurur. Dedi gəlmə, ləmiyəm səsn bəşarun. Mənə bu vaxta qədər bəşərəli dəyməyib, amandır mənə yaxın gəlmə. Quranda 2 dənə iffət və namus qəhrəmanı var. Əzəmən yaşidənlər, qardaşlarım, bacılarım. Quran hayat proqramıdır. 2 dənə namus simvolu, Allah bizə iffət simvolunu çatdırır. Kişilərdə kimdir? Quranda Hz. Yusuf peyğəmbər. Züleyha onu nəyə dəvət eləyirdi? O töndü, günahdan Allahına tərəf qaştı. Xanımlarda da iffət və namus simvolu Allah Hz. Məryəmi təqdim eləyir. Eyni baxın ssenari Görür bir nəfər gəlir deyir gəlmə mənə yaxın. Mənə bir bəşər əli toxunmayıb. Və yəni qardaşlarım, bacılarım, iffətli namuslu olmaq təkcə qadınların vəzifəsi deyil. Mühüm məsələ qadınların üstünə düşür. Amma kişilər də gərək bu məsələdə diqqətli olsun. Çaş cəmiyyət bu iffəti həzm eləyə və yaşaya. Bu gün dünyamızın bax gəldim çıxdım əsas məqsədim. Niyə bu qıssanı danışıram? Dünyamızın acız olduğu bir məsələ var, o da iffət və namusdur. Acıb dünya buna. Yəni o qədər yoxsullaşıb bu cəhətdən cəmiyyət üzrə istəyirəm ifadəmə görə. Artıq cinsi münasibətlər gəlib o pik həddə çatıp artıq bu günləri iffət məsələsi danışırsan iffət məsələsindən, danışırsan hicab məsələsindən, danışırsan kişi-qadın münasibətlərindən deyirlər bu köhnə fikirlə adamdır. Eyniylə Quran məntiqində mən bir dəfə demişəm təfəkkür dəyişəndə pisliyə doğru adam yaxşını Allah sözüdölsa qəbul eləyənmir. Hazrat Lut peyğəmbərin qomununun təfəkkürü dəyişmişdi. Ola kişinin çiyinlə münasibətlərini halal bilirdilər. Ona görə peyğəmbərin evinə gələn qonaqları mələklər düşmüşlər insan cildinə. O qonaqları peyğəmbərdən istədilər. Peyğəmbər deyirdi: "Bu mənim qonaqlarımdır." Deyirdi: "Sən köhnə fikrli adamsan. Bu da bir cür münasibətdir. Ver onları bizə." Baxın, indi gəlib çatmışdı o həddə ki, Adam kişi-qadın münasibətlərindən Quran prizmasından yanaşır, deyirlər bu çünə fıxırlı adamdır. Nə olub və burada nə var ki? Məsələn. Bu gün dünya iffətə yoxsuldur. Aygənc qızlarımız, siz naməhərməndən uzaq durmaqla təkcə özünüzü yox, cəmiyyətimizin gələcəyini qoruyursunuz və təmin edirsiniz. Bu günləri naməhrəm arasında münasibət pozğunluğu gələcəkdə bizim oğlanlarımızın igid yetişməsinin qarşısını alır. Cəmiyyətin iffətinin abırın aradan getməsini əlindən alır. Bizim bir dinimizin qanunları var, bir də adətənənimiz var ki, qız hansı qaydada hər evinə getməlidir. Aq gəlinliyi geyindirməyin mənası budur ki, qızım təmiz şəkildə səni verdim ər evinə və hətta qədimdə ata-anaların xeyirduası bu idi ki, gəlinliklə getdin bu evdən, kəfənlə ər evindən çıxasan. Bunun bir mənası vardı. Biz Avropa inteqrasiya eləməklə insanlığımızdan uzaq düşürük. Niyə Avropanın yaxşılıqlarını götürmürük, eybəzərliklərini götürürük ancaq? Bu bir dənə haşiyə idi çıxdım, qaydıram söhbətimə. Əzizlərim, Məryəm xanım gördü bu yaxınlaşır Cəbrail özünü təqdim elədi. Dedi mən Allahın mələgiyəm. Narahat olma, sənə müjdə gətirmişəm həzrət insanın mücizəsini. Allah möcüzəni iki cür təqdim eləyir. Allahın möcüzəsi iki cür təqdim olunur. Diqqət etməli bir üzr istəyirəm. Allahın möcüzəsini həzrət Cəbrail təqdim elədi. Allahın işləri iki cür cari olur deyəcəm onu. Dəqiq etləməli bir məsələ var ki, Hz. İsa'nı vermək üçün əvvəlcə Hz. Məryəm'in yeməkləri səmadan gəlir. Əvvəlcə Hz. İsa çim bir oğul dünyaya gətirmək üçün gərək xanımın yeməyi pak olar. Halal olar. Rüşvətdən, faizdən, oğurluqdan, haramdan, arvadada yedirdəndən sonra sənin oğlun dünyaya gələcək canı. O gün dedim, tulux deşən gələcək dünyayı. Birinci yemək diqqət eləməli. Bac oldu. Sonra Həzrət Məryəm harda ibadət mihrabında Həzrət İsa'nın müjdəsi gəldi. Cəmiyyətin anası ibadətlə məşğul olanda onun ruhunun qidası namaz, oruc, maddi qidası da Allah tərəfindən gələn. Gərək ruh da gözəl qidalansın, cisimdə sonra Həzrət kimi Həzrət İsa kimi oğul dünyaya gəlsin. Ruh axşamacən naoxlu qulağında qadının. Yemək də haramdan təmin olunur. Bunun dünya gətirdiyi uşaq şeytandan başqa bir şey olmayacaq ki. Bu sabah dində dəyişəcək, əqidədə dəyişəcək, atada doğacay, anada doğa cək, o da qulağına Quran sədası da çatmayacaq. Hə. Qeyrimün bit yerdə ot bitmir. Balaca bir şoranlıq yerdə bu açlığın torpağında ta qara torpaq verməsən bir dənə ağac becərmək olmur. Axı torpaq əjar bir abidçi yetirmirsə necə insan qeyrimindit olanda ondan yaxşı məhsul gözləyə bilərik? Bəli. Valləzi ahsanat farjaha bu ayəyə diqqət eləməliyik. Al-i İmran 91-də. O şəxs valləti ahsanat farjaha Məryəm xanım idi ki, öz namusunu qorudu. Və namusun qordu soruldu və ja'alnaha və ibnəh ayetullahını onu o xanımı o namusun qoruyanı və onun oğlun aləmlərə ayə nişana qrar verdi. Allahın işləri bəyəx dedim. Bir dəfə təbii yolla olur, bir dəfə qeyri təbii yolla. Bu da qudret və möcüzəsinin nişan verməyidir. Biri də Allahın qeyri-təbii yolla öz qüdrətinin nişan verməydən ötürü İsa peyğəmbərin amələ gəlməsidir. Bir ata bir ana lazımdır uşağın dünyaya gəlməsi. Allah bu nizamdan çıxardır işi, deyir mən atasız da dünyaya uşaq gətirərəm, Həzrət İsa kimi. Həzrət İsa gələndə Allah təala ayə də göndərdi, müdafiə elədi ki, "İnnamə məsələ İsa ində ləkkə məsələ adam." Allah İhsanı adam kimi yaradıb, adəmin atası və anası yoxdur, İhsanı atasız dünyaya gətirib. Yaxşı. İndi bir də nə çətindir niyazlarım. Qız olasan, ibadət mihrabında olasan, sonra çıxasan, qucağında bir uşaqla gələsən. Bu çətindir, çətindir. Nə qəda adamə söz deyəllər. Buna bax, din donuna geymişmiş bir şey. Biz buna bu vaxta qədər nə tərə inanmışıq. Vay-vay, bu pərdə altında neler görürmüşü. Var bu söhbətlər bu dünyada yox. Hə, bunu ona görə deyirəm hökm eləməyə tələsməyəcəyik. sui zənn eləməyə tələsməyəcəyik. Bir adamı bir sərf gördüyümüz, bəlkə sənə görə sərfdir, gördüyümüz yerdə tutmayacağıq ayağından ki, bu yox ha bu günahkarların əmpisidir. Cəmiyyətdə ən anormal hallardan biri budur ki, pis düşüncə. Düşüncələr dəyişmədikcə cəmiyyətdə gözəlliyi axtarmağa dəyməz. Necə aparım ilahi bu uşağı bu cəmaatın arasına? Bizim bir ömür vəzifəmizdir ki, tez hökm etməyək, suizdən eləməyək. Məryəm xanıma o qədər töhmət vurdular, böhthan dedilər. Allah Taala Məryəmə susmaq əmri verdi. Susmaq orucu Hz. Məryəm tutub. Susmaq orucu. Bəs cavab ver töküldülər üstünə. Yahuq da Harun, ey pis kişinin bacısı. O vaxt Yuhu da Harun bir pis ləqəb olub. Ay pis kişinin bacısı. Dey görüm Sənin atom psixolda olmayıb, anon psixolda olmayıb bu uşağı hardan peylahladın? Məryəm xanımə susmaq əmri verilib, işarə elədi. O uşaqdan yenə yəni soruşun dedilər. Fa'şarat ilayhi qalu keyfa nukellimu man kana fil mahdi sabiya? Allah təbarak və təala buyurur, Məryəm işarə elədi. Onlar dedilər, biz necə danuşaq uşaqla? Uşaq nə bilir danışmağı? Hə. Allah Teala buyur: "İnne Allahı istafa ki ve tahhara ki ve istafa ki ala nisa'il alamin." Allah səni seçdi ya Məryəm və aləmlərin xan öz zamanında olan aləmlərin xanımına üstün qərar verdi, pakladı. İndi Allah Tebarək və Teala Məryəm surəsində 30-cu ayədə təqribən həmin ayələrdə İsa peyğəmbərin kəlamın, İsa peyğəmbər 10 nə özündə olan imtiyazı təqdim edir. Buyurur: "Enne Abdulla Mən Allahın bəndəsiyəm. Danışır beşikdə. Amı qalıb mənə təl. Baxın, hökm eləmək yenə burada yanlış olacaq. La, e, belə bir hədis var Əleyhissəlamdan: "Läm yural cahil, la yural cahil illə mufritan aw mufaridan." Cahil adamı görərsən, ya ifrat elyər, ya çox şişirdər, ya mufritan, ya çox aşağı aşağılıyar. Orta həddi gözləməz. Bəyəq deyirlər bu qeyriqanuni yolla gəlin uşaqdır. İndi Allah İsa-nı danışdırandan sonra qayıdıb deyəcəklər Əl-Məsih ibnullah, İsa Allahın oğludur. Allah bunu peyğəmbər təqdim eləyir. Peyğəmbər kimi qəbul etmirlər. Bayaq çox aşağı, indi də çox yuxarı. Bax bəşərin mühakiməsinə baxın. Ona görə insanlar nə deyəcək bu fikirdən uzaq. Allah, peyğəmbər, imam, Quran nə deyir odur? Ənə Abdullah mən Allahın bəndəsiyəm. Bir dənə də nöqtə budur. Niyə İsa peyğəmbər birinci Abdullahı deyir? Qardaşım, insanlıq aləminin ən ali rütbəsi Abdullah olmaqdır, bəndə olmaqdır. Professor ol, hakim ol, müəllim ol, nə ol, şah ol, cəda ol. Bəndə olmasan, bəndə olmasan axirət evində saman çöpü qədər dəyərin yoxdur. Allah nəzərində ən ali rütbə nədir? bəndə qulluq Allahın əmrinə itaat etmək qadağan elədilənlərdən çəkinmək ataniya kitab bəndə olandan sonra Allah mənə kitab göndərib ay bəndə Allah bizə kitab göndərib Allah Qurani göndərib mən bir dənə balaca bir məktub göndərsəm o qədər diqqət eləyirsən ki filancəs mənə salaməleykum yazıb gəlirəm bunun cavabını verim Allah sənə mənə Quran göndərib dəyər verəy ikinci üçüncü vəcəlanə nəbiyyə Allah mənə Quran göndərməklə peyğəmbər qərar verib məni. Allahın peyğəmbərinə diqqət lazımdır və ca'alani mubarakan. Allah məni bərəkətli qərar verib. Əziz İmam Sadiq ağa buyurur, bu mubarak sözün mənası, yəni nəffa yaşadığı cəmiyyətdə xeyir verən, mubarak insan odur ki, öz yaşadığı cəmiyyətdə cəmaatın dərdinə dəysin. Afsanə bis-salat və zəkat mədum tuhayya. Haa. Hə. Bəndəçili budur. Nə qədər yaşayıram, Allah mənə namazı və zəkatı əmr eləyib. Namazsız, zəkatsız bəndəçilik yoxdur. Allahla rabitədir. Namaz və zəkatın dalıca də dərhal və bərran be validəti. Allah mənə anama yaxşılığı əmr eləyib. Niyə ana atasını demədi kim deyir? Sünc Hazreti İsa'nın atası yoxdur. İsa peyğəmbərin dalı adını ilə danışır Allah təala. O Allah mənə anama yaxşılıqı. İndi İsa'nın atası olmadığına görə biz həm ata, həm ana deyirik. Və və lem yec'alnə cəbbaran şəqiyya. Allah mənə zülmçü və bədbəxtlərdən qərar verməyib. Yəni zülmçü oldun bədbəxt olacaqsan deyəcəm. Vəsallamü əleyh Yevme vulittu ve yevme amutu ve hayya. Salam olsun mənə doğulduğum gün, öldüyüm gün və qiyamətdə qaldırıldığım gün. Allah'ın möcüzəsi olan ve terbiye verdiği şəxs, ilahi şəxs, namaz, oruc, zəkat, bunlar Allah'ın bendesinin bəndəsiliyinin əlamətidir ve valideynə yaxşılıq. Əzizlər, pir dənə də məsələ buldurur: "Vələmm yecalniz zəbbaran şəqiya." Məni Allah zülümçər və bədbəxt qərar verməyib. Bilirsiniz nədir? Çünki zülm insanı bədbəxt eləyəcək. İkinci xütbədə də buna deyəcək və bu yazılmış ilahi nizamdır ki, zalim öz zülmündə boğulmalıdır. İki peyğəmbərə Quran-ı Kərimdə 3 dənə salam göndərib Allah təala üç dənə peyğəmbərə. Biri Hz. İsa peyğəmbər, dedim Məryəm surəsi 30-cu ayədir. Bir də Hz. Yəhya peyğəmbərə Allah 3 gününə salam göndərib. Doğulduğu günə, öldüyü günə və qiyamət günü dirildiyi günə. Niyə salam? Yəni salaməleykum. Yox. Salam yəni sağlamlıq, sağlamətçilik. Bu 3 günü insan sağlam saxlaya bilsə, bu 3 gün salamat qalsa Cənnət onundur. Doğulanda sağlam doğula. Sağlam mühitdə doğula. İnsan öləndə günahlardan sağlam ölə, qiyamətdə də qalxanda günahsız qalxa ki, gedə cənnətə. Həzzət-i İmam Rıza alayhissalam buyurur: "Səlafatun min avhəşil məvatin." Üç dənə qorxulu vətən var. Birincisi Yəumə Yulə يَخْرُجُ مِنْ بَطْنِ أُمِّهِ فَيَرَى الدُّنْيَا وَلَمْ حَضْرَتْ بُيُرÜR Çİ BİRİNCİ ÇƏTİN GÜN QORXULU GÜN DOĞULDUĞUN GÜNDÜ ANANIN BƏTNINDƏN ÇIXIRSAN GÖRMƏDİYİN DÜNYANI GÖRÜRSƏN وَيَوْمَ يَمُوتُ وَيَرَى الْآخِرَةَ وَأَهْلَهَا İKİNCİ ÇƏTİN GÜN DÜNYADAN QURTULURSAN ÖLÜRSƏN axirəti və axirət əhlin görürsən. Nə qədər çətin olur. Uşaq dünyaya oturmuşdur rahat anavətində çıxır, başlayır ağlamağa. Çətin gəlir. Doğuş özü çətin, ondan sonra bu həyata adaptasiya olmaq çətin və axirətdə də o cür doğum keçirdirsən təzə ilə dünya səni doğur axirətə. <Sessizlik> və yevmə yəbuəsu feyəhkamən ləm yəraha fi dunya və bir də axirət günündə dirilən günündə qalxırsan elə hökmlər görürsən ki, o hökmləri dünyadan görməyibiz. Faqət <laughs> sallaməllahu əzə və jəlala Yahya fi hadhihi salasa salasəl mabatin və sallam Isa ibn Maryam və Allah ona görə Qurani-Kərimdə iki peyğəmbərə bu üç yerdə salam göndərir və ve buyurur və salamə alyə yəumə vülidtu və yəumə mût və yəumə ubə'sə həyya. Bu doğum gününə Ölüm gününə və diriləcəyim günə salam olsun. Bu üçünü sağlam olsa insan və dünyada dünyada və axirətdə xoşbəxtlərdən olar inşallah. Allahan verilmiş zat-ı cəlalə hürmətinə Allah bizi xoşbəxtlərdən qərar versin. Dünyamızı, axirətimizi abad eləsin. زمان إمامنا الزهور تعزيل بز الزهور عمل شاشيل ده قرار الله عقبت خير لسن إن شاء الله بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العلي العظيم